Salam əziz dostlar, biz bugün sizlərlə birinci videomuzu çəkirik, yəni ilk videomuzu çəkirik. Biz bugün sizlərlə bir mod sizə deyəcəm. Bu modda yəni maşın modu olacaq. Maşın modu quraşdırmaq üçün nə etmək lazımdır deyəcəm. İndi keçək modumuza. İlk öncə dostlar playa basırıq. Playa basdıqdan sonra burada gəlir özünüzə bir köy yaradırsınız. Məsələn, mən yaratmışam Emin Nığılıcı. Yaratdıqdan sonra isə çıxırsınız dostlar. Çıxdıqdan sonra isə MCP Master'a girirsiniz. MCP Master'a girdikdən sonra indi deyəcəm. MCP Master'a girirsiniz dostlar. Biraz gözləyirsiniz, açır dostlar. Sonra isə qabağımıza belə bir şəkil çıxır. Yəni 3 saniyə gözlədikdən sonra 3 saniyə gözlədik. İndi burada mənim qabağıma həmişə belə bir şəkil çıxır. Mən həmişə iptalı basıram dostlar. İptalı basdıqdan sonra isə yəni belə bir axtarırsınız. Biraz axtarırsınız yavaş-yavaş. Axtardıqdan sonra qabağımıza indi çıxacaq mənim də qabağıma. Bugatti şəkili çıxır. Gördüyünüz kimi dostlar, Bugatti şəkilidir. Mən indirmişəm dostlar. Belədir Bugatti şəkilimiz. Gördüyünüz kimi dostlar, Bugattidir. Çox qəşəngdir dostlar. Buradan sonra isə uygulamağı bastıq. Bir dəfə mən indirmişdim deyənə. Sonra isə bunu basırıq. Siz orada indirmək gələcək, indirməyə basacaqsınız, özü indirəcək və köyünüzə yazılacaq. Sonra isə belə eləyirsiniz, Emin Nığılıcı, bunu bağlayırsınız, Emin Nığılıcıya məsələn yazılır, köyünüzə yazılır. Sonra isə onu başlarını vurursunuz dostlar. Gördüyünüz kimi belə bir şəkil gəlir və açır dostlar. İndi açır dostlar. Biraz gözləməli olacaqsınız dostlar. Gördüyünüz kimi dostlar açdı. Açdıqdan sonra isə dediyim kimi yenə playa basırsınız. Playa basdıqdan sonra yaratdığınız köy, məsələn yaratdığınız köyə girirsiniz. Mən yaratdığım köyə girirəm, Emin Nığılıcıya. İndi burada da biraz gözləməli olacaqsınız. Yəni bu moddur. Modların hamısında olur. Yəni ki dostlar. İndi açır gördüyünüz kimi dostlar. Biraz gözləyək. Tez açdı, nə oldu? İstədə dostlar biraz gec aça bilər. Elə telefonlarda var ki tez açır. Açacaq. Gördüyünüz kimi dostlar açdı. Açdıqdan sonra isə girirsiniz mağazin, yəni marketimizə girirsiniz və burada qılınc şəkil var. Qılınc şəklinin üstünə basırsınız. Burada gördüyünüz kimi ağ bir dənə Bugatti var. Yəni boz Bugatti var. Bugatti'nin üstünə basdıqdan sonra isə yarpaq olan yerə girirsiniz. Yəni buraya girirsiniz. Buraya girdikdən sonra gördüyünüz kimi burada açar formasında bir şey var. Açar formasında sonra isə əlinizə Bugatti'ni götürürsünüz dostlar. Bugatti'ni məsələn buraya yerləşdirirsiniz. Məsələn ürəyiniz istəyən qədər Bugatti'ni yerləşdirə bilərsiniz dostlar. Gördüyünüz kimi dostlar Bugatti'ni yerləşdirdim. Məsələn çox oldu. Məsələn sonra isə əlinizə açarı götürürsünüz dostlar. Açarı götürdükdən sonra Ridi şəklində bir şey var. Ridi'nin üstünə basırıq dostlar. Sonra isə içini göstərim sizə dostlar. İçi dostlar belədir. Belə bir formasındadır. Kompüter kimi bir şey var. Yəni monitora oxşuyur. Hər şey yerindədir dostlar. Belə bir şəkildir dostlar maşının içərisi. Sonra isə əlinizə açarınızı götürürsünüz. Açarınızı götürdükdən sonra gördüyünüz kimi maşın gedir. Ekranı belə elədikdə, hala ürəyi istədikdə dönür, eləyir. Baxın belədir dostlar. Belə döndürmək istəyir, məsələn dönür. Bu tərəfə döndürmək istəyir, dönür. Sonra isə düşürük. Bu videoda burası kimidir dostlar. Kanalıma abunə olmağı, like atmağı yaddan çıxartmayın.